nədir? Nədir? Baxmıram da, görürsən baxmıram. 5 dəqiqə səs atarlar adama. Çat da səs çıxardan ata batasın hələ. Bəsdir də benzin öyrək. Sən özə blok atacam, yığılmışam yerindən, yə. 5 dəqiqə mən nəyə qulaq asım? 5 dəqiqəlik səsə qulaq asım. 10 saniyə, 15 saniyə mənə demək istədiyimi deyirsən, qalanında ağzımı açdırırsan. 1 dəqiqəsində gəyirirsən, 1 dəqiqəsində hava səsi gəlir. 1 dəqiqəsində deyirsən, mən corabım hanı, bunlar iylədir. Başqa yerdən söhbət edirsən. Sən mən 5 dəqiqəlik səsin 10 saniyəsini mənəsə deyirsən. Atma da qardaş, qulaq asmıram da, WhatsApp-da səs atma da. Dalbadalda yazıb beynimi xarab eləmə. Bu atdığın səsə qulaq as, gör nəsə başa düşsən. 10 saniyəsində nəsə həqiqət var. Qalan ağzına gələn danışsan, özün nəfəs alırsan, burnunu eşəlirsən. Mən bunlara qulaq asmalıyam. Sağ ol.